Dünən gecə saatlarından Göyçay rayonuna yağan aramsız qar bir sıra fəsadlar törədib. Günün birinci yarısına qədər yağan qar elektrik və rabitə xətlərini iflic vəziyyətinə salıb. Yağan qar nəticəsində bir neçə kənddə elektrik enerjisi və rabitə xətləri qırılaraq sıradan çıxıb, dirəklər aşıb. Hətta bəzi kəndlərdə rabitə əlaqəsi kəsilib. Gecə saat 11-dən yağıb, bircə işıq yanmayıb. İndi saat 4-dür, gündüz saat 4-dür, hələ bir işıqdan xəbər yoxdur. Və naqillərin asacığına görə ondan sonra qırıq olduğuna görə bu saat bizim evin dalında bu dəqiqə fazın biri iskənə qarşıq çıxıb sallanıb ağaca dəyir. Bir neçə kənddə elektrik enerjisinin verilişi bərpa edilsə də, hələ də rayonun Qara Məryəm, Qara Yazı, Yekəxana və Şah Sultanlı kəndində işığın verilməsi tam olaraq bərpa edilməyib. Bizim kəndə gələn xəttin, deyərəm sənə ki, 80% hamısı əyilib. Sovet dövrünə çəkilən xətti, turbolardan çəkilib, hamısı əyilib. Axşamdan sönüb, heç maraqlanan yoxdur, görək bu işıq niyə sönüb, niyə yanmır. Işıq belədir ki, valla bu qar başlayandan işıq sönəndir. Üçü sutka tamam olur, hələ ki işıqdan bir xəbər yoxdur. Daha fikirləşən yoxdur ki, bu evdə körpə var, böyük var, yaşlı var, uşaq var, nə var. Bundan heç kim maraqlanmır. Hələ də bir xəbər yoxdur. Rayon elektrik şəbəkəsindən verilən şifahi məlumata görə hazırda rayonun bütün kəndlərində bir qadalar çalışır. Güclü qarın yağması səbəbindən 2 ədəd 10 min kilovoltluq dirək aşıb, 300 metrə yaxın elektrik naqilləri qırılaraq sıradan çıxıb. Aparılan kompleks tədbirlər nəticəsində kəndlərə elektrikin verilişi bərpa edilib. Mirqəmər Məsimova, Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV, Göyçay.